Buyurun, hörmətli izləyicilərimiz. Bir dənə bağ tapmışam sizə. Bağlı bağçalı. 12 sotun içində əlim yandı ucuz qiymətə. Sarayda, bağlarda. Bax, gücçinin səsi gəlir. Baba, baba, baba. Quşlar cəhcəh vurur, hörmətli izləyicilərimiz. Bax, alçıya bax maşallah. Bir dənə çək. Buna bax. Bax, burada. Alçalar qırpın, gəl. Bax, bir dənə alça ağacı burada. Şaftalısı burada. Gilası orada. Bir dənə burada nəhəng. Nəhəng bir dənə burada tut ağacı var. Altında yerlənəcəyi hörmətli izləyicilərimiz. Burada oturmağa, yayda dincəlməyə yeri. Burada nar ağacları. Sarayın Saray Bağlar masivində yerləşir. Paket Kupçalı. Əlim yandıda satılan bağ evidir. Saray bağlarındadır. Bakıya 10 dəqiqəlik məsafədə yerləşir. 10 dəqiqə deməzdim, bir qoy reallıq olsun 15 dəqiqə deyim. Yəni maşınla 15 dəqiqəyə buradasınız. Qaç. Damcı suvarma sistemi çəkilib. Maşallah bağçaya baxa bilərsiniz. Fındıq arasına qədər var. Bir dənə bax çək gözəlliyi. Hörmətli izləyicilərim. Gəl. Bu nə ağacdır? Deyirlər ki, bağ ağacları təqdim edirsən. Bu həyət bağ evidir. Əlim yandıda satılır. Jackpot qiymətə satılır. Və ağacları təqdim edirlər. Bax üzümləri. Üzümü, şansı. Alçalara bax, hörmətli izləyicilərimiz. Gəl, gəl çək. Cürbəcür alçalar bax. Burada başqa alça ağacı idi, ha, bu başqa. O böyük. Alçanın 3 növü var burada hətta. 3 növü. Ha. Burada gilas. Armud. Ayda bir dənə ərik olur hörmətli izləyicilərimiz bunun. Qardaş biraz qeyd elədik. Sarı-sarı ərikləri olur. Heyva ağacı. Armudu. Olmayan ağac yoxdur həyətdə. Bu da evimizdir. Bax, bura evimizdir. Evimizin hər tərəfinə dolaşmaq olur. Ümumiyyətlə burada həyətlər 12 sot yerləşir. Evində kupçası var. Əlim yanında satılır. Bu qiymətə bağ evi tapa bilməzsiniz. Paket kupçalıdır. Bax evimizin yan tərəfindən belə bir məsafəsi. Bütün qonşulara baxın, meşə kimidir bax buralar. Meşə kimidir. Gəlin hörmətli izləyicilər. 12 sotda 120 kvadrat 3 otaqlı ev. Paket kupça. Bax. Damcı suvarma sistemidir. Çəkiblər. Burada bunlar xeyxo ağacları olmalıdır. Səhv eləmirəmsə. Bax burada da bar verən ağacları var. Maşallah. Burada köhnə tikintilər. Çöldə belə bir görürsünüz, o da ayaz olsa aman var. Evdə var. Biz indi evlə tanış olaq. Həyətin giriş hissəsi, hörmətli izləyicilərimiz. Geniş bir dənə giriş hissəsi var. Alçı meyda çəkilişə vaxt olunur. Hörmətli izləyicilərimiz. Su, qaz, işıq hamısı var. Gəlin, paket qısa. O ideal qiymətə bağ evidir. Yəni əlim yandıda satılır. Bu qiymətə ev yoxdur. Paket kupça. Gəlin. Hörmətli izləyicilərimiz. Hamısı, hər bir şey var. Gəl. Bu kuxuna mebeli. Görürsünüz, bahalı kuxuna mebeli. Kombisi. Navyan kombisi. Vallahi hamısı qaydasında. Əlanın əlası deyə hörmətli izləyicilərimiz. Yəni burada sanuzeli, yəni böyük bir dənə sanuzeli var. Baxa bilərik. Qəşəng, qəşəng. Bir dənə burada zaldır. Bu bağ almaq olmaz. Alçanı dərsən, ərik, gilas, 12 sotun içində paket kupça, əlim yandıda satılır, bu qiymətə bağ ev yoxdur. Gəlin. Bir dənə yataq otağı da buradadır. Görürsünüz yataq otaqları necə böyükdür, hörmətli izləyicilərimiz. Öz həyətinə baxır. Bax. Bax. Bax hörmətli izləyicilərimiz, öz həyətinə baxır. Görürsünüz, bağ, bağça yamyaşıl. Yamyaşıl ideal səviyyədə. Gəlin. Hörmətli izləyicilərimiz, bu da otağı təqdim elədim. Bir dənə də otağı burada, hörmətli izləyicilər. Baxa bilərik. Evimiz özdə bağ evimiz qoşa daşla tikilib, tam keyfiyyətli, qapıları bahalı. Hörmətli izləyicilərim, 128 min manata təklif olunur paket kupça 12 sotun içində. İnşallah real alıcılar buyursunlar, zəng eləsinlər.